Və sonda idman sevərlərin diqqətinə bir məlumatı çatdırırıq. Belə ki, Yevlax rayonunda idmanın güləş növünə maraq artıb. Rayonda fəaliyyət göstərən idman məktəbində hər gün güləş üzrə dərslər keçirilir. Məşqlərə gələn idmançıların sayı da az deyil. Məşqçi Mübariz Cabbarov deyir ki, hazırda onların qarşısında duran əsas məsələ bu il oktyabrın 1-də Bakı şəhərində uşaqlar arasında keçiriləcək yarışda uğur qazanmaqdır. Keçən ay bundan əvvəl Respublika oyunlarında yarışlarımızda tələbəmiz 5-ci yerə tutdu Respublikada. Oktyabr ayının 1-də bizim yarışımız var Bakı şəhərində. Orada bizim lisensiyamız var. 32 kilogramda Paşev Vüqar Elnuroğlu. Orada iştirak edir. Oradan da bizə lisensiya gəlib. Biz hazırlaşırıq, ona yarışa hazırlaşırıq. Hamımız bir yerdə işləyirik ki, nəsə uşaq çıxsın, nəticə versin. Bizim də, biz də ürəklə Yevlaxda, yəni, güləşimizi davam edək.